Günah edir, sonra tövbe edir. Diğer insan ise hiç günah eləmir. Bunlar arasında bir fark var derece bakımından. Cevap budur ki, əməllər sonuna görədir. El-əməl bil-xavatim. Sonuna görədir. Eğer, indi bir həmçinin baxır əməlin büyük günah olub olmamasına. Əməlin insan haqqı olub olmamasına. Məsələn, elə alimlər qeyd edirlər ki, elə insan ola bilər ki, onun etdiyi günah onun cənnətə girməsinə səbəb ola bilər. Yəni, insan günah edər, günahdan sonra tövbə edər, peşman olar, daim özünü müqəssir bilər həyatda və bu müqəssir bilməsi onun savab əməlləri artırmasına təşviq edər və sonda nə olar? Cənnətə girər. Və insan da ola bilər ki, o hansı savab əməli onu cəhənnəmə salsın. Necə? Bir savab əməl edər və arxayın olar özünə. Amma mən savab əməl eləmişəm. Və bu savab əməl onu neyniyər? Özündən razı olmağa və s. və s. gətirir axırda batil o puç edən əməli və s. Yəni, hansının məqam baxımı Allah bilir. Yəni, insan ola bilər ki, günah edər və sonra elə savab əməllər edər ki, o günah etməyəni gələr keçər. Yəni, bu qeybi bir məsələdir. Aydındır. Həmçinin biz bilirik ki, böyük günahlar, hansı ki Allah tərəfindən hədd qoyub onlara, məsələn, oğrunun əli kəsilməlidir. Oğurluq edər insan, amma əli, əgər insan oğurluq edirsə, əli kəsilmirsə, bu günaha görə Allah onu bağışlaya da bilər, bağışlamaya da bilər, yəni Allahın istəyi altındadır. Və yaxud həmçinin adam öldürən, məsələn, qətl törədən insan, bir müsəlmanı öldürüb bilərəkdən, hökum budur ki, bu da öldürülməliydi. Amma öldürülməyib. Qiyamət günü Allah ola bilər onu bağışlayar, ola bilər ona görə cəzalandırar. Yəni Allahın istəyi altındadır. Qardaş sual verir ki, deyir, sədəqə vermək və xüsusən də elmin yayılmasına görə. Sədəqənin fəziləti böyükdür. Xüsusən də elmin yayılmasına görə əgər verilirsə, bu qat-qat böyükdür bunun savabı. Çünki elm özü, elmin fəzilətini bilirsiniz. Elmin fəziləti Allah qatında həmçinin və bu elmin yayılmasına səbəb olmaq özü də böyük bir savabdır. Onun görə alimlər qeyd edirlər ki, kim elm almağa gücü çatmırsa, onda elmin yayılmasına vəsilə olsun, kömək eləsin. Əgər özü elm ala bilmirsə, məsələn, nə üçün? İşi var, gücü var və yaxud yaşı, çünki hamı gedib, məsələn, şəriət elmini dərindən öyrənə bilmir. Amma kim eləyə bilmirsə, alimlər qeyd edirlər ki, onda sən elmin yayılmasına vəsilə ol. Onun görə də çox böyük savabı var, əlbəttə. Biz bilmərik, bəlkə də bizim verdiyimiz elmin yayılması üçün kiçik bir sədəqə Allah qatında Allah təala bunu qat-qat qiyamət günü bizə qaytaracaq. Sədəqə fəzilətlidir. Onu elmə sərf etmək, elm üçün yayılması sərf etmək daha böyükdür. Kasıba verəndə, düzdür, kasıba da vermək lazım. Amma kasıba verəndə bu sədəqə yalnız kasıbın özü ilə bitir. Məsələn, bir insan 5 manat verdi kasıba, kasıb onu öz ehtiyacı. Amma elm üçün verəndə, məsələn, elmin yayılmasına səbəb olan yayılması üçün istifadə olunur, hansısa bir cihaz alınır və yaxud hansısa bir vasitə, bildiyimiz kimi müasir bu cihazlar və s. ehtiyacı var. Adi bax, bizim bu çəkilişi eləmək üçün görün nə qədər mikrofon və s. Bunlar hamısı Allah razı olsun qardaşların köməyi ilə, yardımı ilə olub. Allah onlara bərəkət versin malını, Allah bunu etmək sən həmçinin sənin verdiyin o sədəqə axar sədəqə olur. Axar sədəqə olur. Və nə qədər ki ondan istifadə olunur və nə qədər ki o səbəbilə videolar yayılır və onun hamısı savabı o həmin videonun yayılması səbəb olan demək qardaşlardadır. Bir dənə əhlinin nisbəti var. Yəni ki, bu bundan daha nisbətdə yaxşıdır.
Tavariş mesela Tavariş'den daha hayırlı bir olsun, hayırlı bir huzur kıyas eləmək. Kardeş sual verir ki, bidət əhli, yəni bidətdə dərəcələri var. Cavab odur ki, bəli, var. Var. Necə ki, Peyğəmbərimiz səsən bulur ki, xavariclər insanların ən şər olanıdır. Bu rafizlərdən də pis. Rafizlərin də özlərinə görə pis sifətləri var. Onların da zərəri var. Amma xavariclər, xavariclərinki daha böyükdür. Xavariclərin daha böyükdür. Yəni, hətta bəlkə də bərabərdir, Allah bilir doğrusunu. Yəni, mən bu barədə bir məlumat. Amma belə isə var, bəli. Çünki niyə görə, nəyə görə? Bidətin növləri olduğu kimi, bidətlər cürbəcürdür. Var İslamdan çıxaran bidətlər, var İslamdan çıxarmayan bidətlər. Aydındır. Bu və buna görə də dəyişir. Elə bidətlər, bidət əhli var ki, bidətləri küfürdür, şirkdir. Və həmçində İslam'a daha çox zərbə verir, vururlar. Elələri də var ki, onlar demək daha yüngüldür. Məsələn, bidət olsa da, amma onlar əhl-i sünnəyə qarşı mübarizə aparmırlar və s. Yəni, var, bəli, onlar da alimlər bölürlər dərəcələrə. Kimisi şiddətlidir, kimisi yüngüldür. Çünki o gün qardaşları törfü zəhvidir, xavar işləri, üzr gətirilir. Mən də dedim ki, hədis var, daha şiddətli olmalı. Tövhid əhli olsa da, məsəl üçün, tövhid əhli olsa da bəzi alimlər onları kafir görür. Məsəl, Şeyx Fozan xavariciləri müsəlman görmür. Niyə görə? Çünki onlar müsəlman olan bir insanı kafir görür, yəni onun tutduğu yolu küfür görür. Yəni, İslamı küfür görür. Yəni, Şeyx Fozan məsələn təkfir edir. Çünki Peyğəmbər sələdir ki, onlar dindən çıxacaqlar. Dindən çıxacaqlar, bəzi alimlər deyir ki, yəni doğru yoldan çıxacaqlar, bəzi deyir ki, yox, İslamdan çıxırlar. Bərzəx aləmi. Qardaş sual verir ki, deyir, insan dünyasını dəyişir. Məsələn, elə insan var, 1000 il bundan əvvəl dünyasını dəyişib, eləsi var, indi dünyasını dəyişir. Və bunlar qiyamətin qopacağına qədər olan vaxtda bunlar arasında fərq var. Cavab odur ki, fərq yoxdur. Hər bir halda mömin üçün həmin o bərzəx aləmi bir gün kimi gələcək ona, tez gələcək. Necə ki, insan yatanda 3 saat yatmışsan, 5 saat yatmışsan, duranda bunu hiss eləmirsən sən. Duranda hiss eləmirsən. 1 saat yatıb, 10 dəqiqə yatırsan, bəzən durursan elə bilirsən ki, 5 gündür yatmışsan. Bəzən isə 5 saat yatırsan, durmuşsan elə bilirsən ki, 10 dəqiqə yatmışsan. Yəni, bərzəx aləmi də bir yuxu kimi bir şeydir. İnsan hiss eləmir onu, hiss eləməyəcək. Əksinə hədislərdə gəlir ki, mömin üçün tez gələcək. Mömin istəyəcək ki, o tez qopsun qiyamət. Amma kafir üçün xeyir. Kafir üçün o gec olacaq. Aydındır. Bir göz qırpımın bir eşitməmişəm o barədə, amma tez olacaq. Tez, qısa bir müddət. Bəli. O arada, məsələn, o barədə məlumatım yoxdur mən. Qardaş soruşur ki, bərzəx aləmində insan öz yaxın qohumlarını görəcəkmi? Bu barədə məlumatım yadıma gəlmir. Yəni, bəlkə də oxumuşam, amma indi hal-hazırda yadıma bir şey gəlmir. Yəni, qeybi məsələdir deyən, gerək dəlilə əsasən deyək. Bu barədə bir məlumatım yoxdur. Yəni, bu xavariclər, məsələn, bəzi alimlər kafirdir. Biz necə başa düşərik? Onlar əbədiyən cəhənnəmlik yoxsa necə? O alimlər kafirdir də var. Bəli. İndi biz necə başa düşərik? Əbədiyən cəhənnəmlik. Əgər o əqidə üzərində ölsə, yəni, ümumiyyətlə, kafir nə deməkdir? İslamdan çıxan. Allah-u Teala kafir kimi öləni bağışlamayacaq qiyamət günü. Əgər o əqidə üzərində ölsə, sözsüz ki, əbədi. Yəni, əgər İslam dini buyurursa ki, məsələn, bir əməl üzərində ölən bu küfürdür və s. bu insan, əgər o əməl üzərində öldüsə, bəzən suaqları verilə, əgər onlar dindən çıxırsa, kafir görülərsə, deməli onlar
Əgər kafir isə, yəni oraya əsasən alimlə kafir görsə, yəni əbədi. Əbəd. Şəxsə gələndə sözsüz ki, biz bu ümumi hökümdür. Bu ümumidir. Şəxslərə aid deyil. Şəxslərdən üzrə baxırıq biz. Və də qayda belədir ki, əhl-i sünnədə alimlərin ümumi olaraq dedikləri hökümlər şəxslərə gələndə artıq təkfirin qaydaları var. Hüccət çatması və s. təvil, bunlar hamısı tətbiq olmalıdır. Yəni bizim dediyimiz ümumidir. Yenə də şəxsi insanı biz təkfir etmək üçün qaydalar var. O əqidədə deyil, demək ki, xavaric əqidəsi, deyil xavaric bəli, amma kafir olub olmaması məsələsində artıq salam biz vermirik, hətta adi bidətçilərə. Onlar heç onlar vermirlər, biz də salam vermirik onlara. Biz onlara salam verməməliyik, onlarla oturub durmamalıyıq, onlarla iş görməməliyik, onlardan qız verib, qız almamalıyıq və s. Bunlar hamısı bidət əhlinə qarşı mövqeyidir əhl-i sünnə. Elə bidət əhli var ki, kafir deyil, amma yenə də ona eyni münasibət bəsləndir. Çünki bidət şiddətli məsələdir. Salam məsələsində dediyiniz ki, salam İndi qardaş deyir ki, salam məsələsində, məsələn, elə qardaşlar var ki, biz onlarla salamı kəsmişik bu bidət məsələlərinə görə. Əvvəla mən bunu qeyd edim ki, bidət əhlindən ancaq alimlər qeyd edirlər ki, yalnız öz bidətinə dəvət edənlər salamı kəsilməlidir. Yoxsa adi insanlar yox. Kimlər? Öz bidətinə dəvət edənlər, dəvətçilər. Digər tərəfdən baxmaq lazımdır. Yəni, sənin bu salamı kəsməyin əsas iki məqsəd var orada. Birincisi, ona ibrət olsun. İbrət olsun ki, bəli, o demək, fikirləşsin ki, məndən salamı kəsiblər, bəlkə mən tövbə edim. İkincisi isə onun bidətinə düşməmək üçün. Yəni, salam əlaqəni kəsirsən ki, sabah sən də onun şübhələrinə düşməyəsən. Bəzən qardaşlar, bəzi, məsəl üçün, qruplarda və s. öz aralarında müəyyən bir qardaşla əlaqəni kəsirlər. O qardaşla əlaqəni kəsmək onu bir az da aparır, bidətə salır. Yəni, bu şeyi nəzərə almaq lazımdır. Alimlər də qeyd edirlər. Nəzərə almaq. Yəni, bidət əhlinə salamı kəsmək lazımdır. Kimdə bir dənə bidət gördün, dərhal əlaqəni kəsmək belə şey yoxdur. Əlaqə bidətinə dəvət edənlər başçılardan kəsilir. Başçılardan və həmçində baxmalısan. Çünki bəzən insan öz qohumudur. Öz qohumudur. Məsələn, bir qardaş bu yaxınlarda mənə sual verdi ki, mənim doğma qardaşım hədisləri inkar edəndir. Hədis inkarçısıdır. Əlaqəni kəsim onunla. Dedim, yaxşı, əlaqəni kəssən biraz da pis olacaq, yoxsa dedi, əlaqəni kəssən biraz da pis olacaq. Dedim, onda kəsmə əlaqəni, davam elə. Dedi, mənim sözümə qulaq asır. Bir müddət başa saldı onu, sonra gördü ki, bu insan həddini aşıb. Sosial şəbəkələrdə başlayır hədisləri inkar eləməyə və s. Ondan sonra məndən soruşdu, dedim ki, əlaqəni kəsin onunla. Çünki artıq bu insan öz bilətinə dəvət edir və qarşı tərəfi fayda da vermədi buna. Yəni, məsləhət də, nəsihət də buna fayda vermədi. Və həqiqətən də əlaqə, kim ki indi ona əlaqə qurub, onları öz şübhəsinə salıb, fikir verin. Kim ki əlaqəni kəsib onunla salamatdır. Yəni, məqsəd bu olmalıdır. Aydındır qədər. Amma bəzi qardaşlar var ki, həm müharibə qulağası, həm də bizim başa salın, başa salma. Ondan salam kəsilmir. Yox, yox, kəsilmir. Başa salmaq lazımdır. İzah eləmək lazımdır. Elə insanlar ümumiyyətlə bilmir məsələni. Aydınlaşmır. Qarışmıram və s. müəyyən. Hə, başa salmaq lazımdır. Elə dərhal kəsmək lazım deyil. Hə. Necə başa?
Ümumiyyətlə, qardaş, qardaş deyir ki, bəzi qardaşda var, deyir ki, nə qədər hədislər var ki, səhv çatdırılıb. O qardaşın ümumiyyətlə hədislə barədə məlumatı yoxdur. Hədis elmi barədə məlumatı yoxdur. Hər sahənin bir mütəxəssisi var da, düzdürmü? Məsələn, mənim dediyim bu, bayaq qeyd elədiyim qardaş kompüter ustasıdır. Get kompüter güdüzərdir. Sən hədislərindən nə işləyirsən? Sən heç şəriət elmin yoxdur. Şəriət barədə, hədis barədə təsəvvürün yoxdur sənin. Ona görə elə o fikirlərə düşən insanlar, eləsi var, məsələn, biri var jurnalistdir. Get jurnalistika ilə məşğul ol, get öz işlərinlə məşğul ol. Girişmisən hədis, Quran ayəsi, ərəbcə bilmir, Qurandan danışır. Yəni, ona görə də, qardaş, hədisin tərifi var, hədis elmi var, hədisin bizə gəlib çatması və s. dəqiqləşdirilir, alimlər bunu, ricəllər var. Yəni, bunları bilmədən, yəni, mən məsələn bilmədiyim bir elm barədə necə danışa bilərəm? Tibb elmi barədə, məsələn, mən durum bu ilmləri tibb elmindən danışım. Düzgün deyil, ona görə də, qardaşlar, hədissiz İslam dinini təsəvvür etmək mümkün deyil. Mənə bir dənə ibadət gətirin, bir dənə ibadət, çox istəmirəm. Qurandan bir dənə ibadət gətirin, deyin ki, bu ibadətin adı Quranda keçir, hədis olmadan biz ona əməl edə bilərik. Bir dənə ibadət gətirin. Elə bir ibadət yoxdur. Quranda Allah Tealanın adı keçdiyi, bizə buyurduğu bütün ibadətləri hədis açıqlayır. Allah Teala deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm nümunədir sizin üçün. Həqiqətən Peyğəmbərdə sizin üçün nə var? Nümunədir, ibrət var. Düzdürmü? Əgər mən hədisləri götürməsəm, Peyğəmbəri necə özümə ibrət nümunə götürə bilərəm? Hətta sədəqə belə, adi sədəqə, Quranda keçir ki, sədəqə. Sədəqə belə hədis olmadan açıqlana bilməz. Nə qədər sədəqə verə bilərsən? Öz malının neçə hissəsini sədəqə verə bilərsən? Bir insan götürə bütün malını sədəqə verə bilər, cavab olur ki, verə bilməz. Aydın oldu necə? Yəni, bütün Quranda keçən bütün ibadətlər hamısı hədislə açıqlanır. Ona görə də hədisi inkar edən insanlar, mən ümumiyyətlə öz təcrübəmlə bu insanları mən fikir vermişəm ki, o hədisi inkar edən insanlar, onlar hədisi əməl etmək istəməyən insanlardır. Onlara hədisi İslam dinini yaşamaq istəmirlər onlar. Onlar özlərinə bəhanə gətirmək üçün hədisləri inkar edirlər. O insan iç saxlamaq istəyir. Məsələn, mən həmin o dediyim qardaş, qardaşa demək düzgün deyir ona. Həmin dediyim insan, o Peyğəmbər salsamda xəyanət edən, Peyğəmbər xain, həmin bu insan evində iç saxlamaq istəyir. Dəlil gətirir ki, niyə saxlamaq olmaz ki, iç? Həmin insan baxırsan ki, ailəsində siqaret çəkir. Həmin insan baxırsan ki, ailəsində heç İslamı yaşamır. Yaşamaq da istəmir. Və neyiniyir? Necə ki, bir növ bu deistlər var. Deistlər İslamı yaşamaq istəmirlər. Deyir, Allah var, vəsio, din yoxdur. Dini yaşamaq istəmir. Zina da eləmək istəyir, oğurluq da eləmək istəyir, haram da eləmək istəyir, yemək istəyir. Və əsas gətirir ki, dini. Bu da belədir. Yəni, bunlar İslamı yaşamaq istəmirlər. Bunlar hədisləri yaşamaq istəmirlər. Bunlar sünnəni yaşamaq istəmirlər. Və bəhanə kimi nə deyirlər? Deyirlər ki, lazım deyil hədislər. Və çox rahat da, rahat yol. Deyir, vəsio. Yaşayır öz üçün. Bir şey deyəndə ki, niyə belə eləmirsən, deyir, hanı Quranda var, gətir. Aydındır. Oldu qardaşlar, yekunlaşdıraq inşallah. Sallallahu aleyhi nəbiyyinə Muhammedun və alə əlihi və səhbihi.